чітку і недвозначну підтримку. Ukrayna Prezidenti Volodymyr Zelenski ənənəvi video müraciətində Rusiyada səfərbərliyə cəlb olunanlara çağırış edib. Cəbhədəki vəziyyətə gəlincə hər şey bizə aydındır. Beləliklə yalnız rus dilini başa düşənlər üçün bir daha təkrar edirəm. Yaşamaq istəyirsinizsə qaçın, yaşamaq istəyirsinizsə təslim olun. Yaşamaq istəyirsinizsə azadlığınız üçün küçələrdə vuruşun. Əlinizdən hər şey alınıb. Yoxsa neft vuruqlarınız var, saraylar, üzüm bağları var. Bəlkə yaxtalar və ya hansısa bank var. Nə üçün mübarizə aparırsınız? Yalnız kreditləriniz var, axşam yemək üçün bir şey və indi də səfərbərlik. Özünüz üçün vuruşun. Torpağımıza, ruhumuza, mədəniyyətimizə daxil olmayın. Yeri gəlmişkən, Ukrayna Prezidenti ofisi rəhbərinin müşaviri Aleksey Aristoviç ilk səfərbər edilmiş rusiyalıların artıq cəbhədə olduğunu bildirib. Onların Lugansk və Xarkov vilayətlərinə yollandıqları qeyd edilir. Aristoviç həmçinin vurğulayıb ki, ölkənin şərqindəki strateji əhəmiyyətli liman şəhəri uğrunda döyüşlər davam edir. Rusiyalı hərbiçilərin burada mühasirəyə düşmə ehtimalı çoxdur. Bu arada Pentagon Ukraynaya yeni hərbi yardım paketinin ayrıldığını açıqlayıb. 1,1 milyard dollarlıq yeni paketə HIMARS raket sistemləri, radarlar və döyüş sursatları daxildir. Bununla da Birləşmiş Ştatların Ukraynaya hərbi yardımının həcmi fevral ayından bəri 16,2 milyard dollara çatıb. Xəbər Əliyeva, Könül Məmmədova, ASTV Xəbər.